Salam, Səbail rayonu 91 saylı məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Bizim bugünkü dərsimizin mövzusu katalizatorlar və katalitik reaksiyalardır. Katalizator anlayışı ilə siz oksigenin alınması reaksiyalarını öyrənərkən tanış olmuşsunuz. Sual olunur, bəs oksigenin hidrogen peroksiddən və Bertolli duzundan alınmasında iştirak edən mangan dioksidin rolu nədən ibarət idi? Həmin reaksiya tənlikləri ekranda göstərilir. Hər iki reaksiya tənliyində mangan dioksid katalizator rolunu oynayır. Katalizatorlar reaksiyanın sürətini dəyişən, lakin sonda heç bir kimyəvi dəyişikliyə uğramayan maddələrə deyilir. İndi isə gəlin, alüminiumla yod arasında baş verən reaksiyada suyun katalizator rolunun video təcrübəsini müşahidə edək. Təcrübə üçün çiyini kasada əzilmiş bərk yod kristalları və alüminium tozu götürülərək qarışdırılır. Bu zaman alüminiumla yod arasında heç bir kimyəvi reaksiya baş vermir. Bu qarışığın üzərinə 2-3 damcı su əlavə etdikdə isə istilik ayrılması və bənövşəyi rəngli yod buxarlarının alınması ilə gedən reaksiyanı müşahidə edirik. Ayrılan istiliyin təsirindən yod sublimasiya edir və reaksiyaya girməmiş yod bərk haldan qaz halına keçir. Deməli, buradan belə nəticəyə gəlirik ki, adi şəraitdə reaksiyaya daxil olmayan alüminium və yod katalizatorun təsiri ilə şiddətlə reaksiyaya girir. Alüminiumla yod arasında su katalizatorunun iştirakı ilə gedən reaksiya tənliyi ekranda göstərilir. Katalizatorlar müsbət və mənfi olmaqla iki qrupa bölünür. Müsbət katalizatorlar reaksiyanın sürətini artırır, mənfi katalizatorlar isə reaksiyanın sürətini azaldır. Mənfi katalizatorlara həmçinin inhibitorlar da deyilir. İnhibitorlar metalları korroziyadan qorumaq məqsədi ilə tətbiq edilir. Təbiətdə katalizatorlar geniş yayılmışdır. Belə ki, canlı orqanizmlərdə, o cümlədən bizim bədənimizdə reaksiyaların böyük əksəriyyəti təbii katalizatorlar olan fermentlərin iştirakı ilə aşağı temperaturda insan orqanizmində 36,6 dərəcə Selsidə gedir. Hal-hazırda kimya sənayesi məhsullarının 90% katalitik reaksiyaların hesabına alınır. Katalizatorun aktivliyinə katalitik zəhərlər və promotorlar təsir edir. Bərk katalizatorun aktivliyini azaldan maddələr katalitik zəhər adlanır. Katalizatorun aktivliyini artıran maddələrə isə promotorlar deyilir. Məsələn, platin katalizatoruna əlavə edilən dəmir və alüminium promotorlarını buna misal göstərmək olar. Katalizatorların iştirakı ilə gedən reaksiyalara katalitik reaksiyalar, baş verən hadisəyə isə kataliz deyilir. Katalizin iki növü var, homogen kataliz, heterogen kataliz. Homogen katalizdə reaksiyaya girən maddələr və katalizatorlar eyni aqregat halda olur. Homogen katalizdə iştirak edən reaksiya məhsulları ekranda göstərilir. Heterogen katalizdə reaksiyaya girən maddələr və katalizatorlar isə müxtəlif aqregat halda olur. Heterogen katalizdə iştirak edən reaksiya tənlikləri də ekranda göstərilir. Katalitik proseslərin əksəriyyəti heterogen katalizdir. Homogen katalizdə reaksiyanın sürətlənməsinə səbəb, katalizatorun reaksiyada iştirak edən maddələrdən biri ilə davamsız, lakin kimyəvi fəal aralıq birləşmə əmələ gətirməsidir. Həmin aralıq maddə digər maddə ilə reaksiya asan daxil olaraq əsas məhsula keçir və katalizator yenidən bərpa olunur. Katalizatorun təsir mexanizmi ümumi reaksiya üzrə iki mərhələdə aparılır. Katalizator seçici xarakter daşıyır. Belə ki, müxtəlif katalizatorların iştirakı ilə eyni maddədən müxtəlif birləşmələr, o cümlədən alüminium oksid katalizatorun iştirakı ilə etil spirtindən üzüm maddə olan etilin almaq olar. Bununla da biz sizinlə bugünkü dərsimizin mövzusu olan katalizatorlar və katalitik reaksiyalar mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.